Gəncənin raket zərbələrinə növbəti dəfə tutulmasından 3 il ötür. 3 il öncə 2020-ci ildə məhz oktyabrın 11-də döyüş meydanında aciz qalan düşmən dinc əhalini gecə saatlarında növbəti dəfə hədəf aldı. Ələkbər bəy Rəfibəyli küçəsində yerləşən 2 mərtəbəli binaya erməni silahlı qüvvələri tərəfindən endirilən raket zərbəsi nəticəsində 10 mülki şəxs həlak oldu. 30-a yaxın sakin yaralandı. Hadisə zamanı 2 ailənin 3 övladı hər iki valideynini itirdi. İnfrastruktura ciddi ziyan dəydi. Qeyd edək ki, vətən müharibəsi zamanı Gəncə şəhəri 5 dəfə ballistik raket hücumuna məruz qalıb. Gəncənin raketlə vurulması cinayətini törədənlərin bəziləri artıq həbs olunub. O partlayışı demək müsibətdir. Demək mümkün deyil, yəni. Bir anlıq elə bil özümüzü itirdik. Durduq, nə durmağa yer var, padvala düşmüşəm. Qonşular çığırır, ağlayanlar, ölənlər, yaralılar. Raketin düşməyi busa, təbii ki, burada çox böyük dağıntılar oldu, dünyasını dəyişənlər oldu. Gözlənilməz. Gecə saat 2-də böyük bir gücə malik, dağıntı gücə malik bir raketi yaşayış zonasına, yaşayış punktuna, cəmaatın yatdığı yerdə, cinc əhalinin başına atmaq, yüksək dərəcəli terrordur. 10 nəfər adam şəhid oldu. Bax, bizim bu qonşumda, bax, bu həmin 11 oktyabrda.